Xüsusi müxbirimiz xəbər verir ki, fevralın 23-də sənədlərin imzalanması mərasimi başa çatdıqdan sonra İran İslam Respublikasının prezidenti Həsən Ruhani və Azərbaycan prezidenti İlham Əliyev mətbuata bəyanatlarla çıxış ediblər. Mehriban və bağışlayan Allahın adı ilə Azərbaycan Respublikasının hörmətli prezidenti Zati Aliləri Cənab İlham Əliyevi bir daha İran İslam Respublikasında salamlayıram və mənim dəvətimi qəbul edərək İrana gəldiyinə görə öz təşəkkürümü bildirirəm. در طول دو سال و نیم گذشته این پنجمین بار هست که بین دو رئیس جمهور ملاقات و Ötən 2 il yarım ərzində bu bizim 5-ci görüşümüzdür. Bu çox sevindirici haldır ki, bizim hər görüşümüz iki ölkə arasında münasibətlərimizin daha da inkişaf etməsinə xidmət edir. Həm də sevindirici haldır ki, bizim görüşlərimiz iki dost və qardaş ölkə olan İran və Azərbaycanın və onun xalqlarının mənafeyinə xidmət edir. Biz həmçinin Azərbaycan Respublikasının möhtərəm prezidentinin İrana səfərini bu həftə ərzində İran üçün çox mühüm olan iki hadisə ilə əlaqədar olduğu bir dövrə təsadüf etməsini də xoşallıqla qarşılayırıq. Məlum olduğu kimi bu həftə ərzində İran İslam Respublikasında həm İslam Şurası Məclisinə, həm də Xobreqan Şurası Məclisinə seçkilər keçiriləcəkdir. Bu seçkilər İran xalqının iradəsinin göstəricisi olacaqdır. Bu seçkilər İranda azadlığın, istiqlalın və xalqın iradəsinin bariz nümunəsi olacaqdır. Həmçinin in səfər dər əyyami ruhmidə ki, bə əyyami Nəruz Bostani nəzdik mişim. Həmçinin də bizim üçün çox sevindirici haldır ki, Azərbaycan prezidentinin səfəri hər iki dövlət və xalq üçün mühüm olan Novruz bayramı ərəfəsinə təsadüf edir. Novruz bayramını qeyd edən ölkələrin xalqlarını oxşar tarix, mədəniyyət və sivilizasiya birləşdirir. Novruz ro pəzirufdəənd bərqərar mişim. Həmçinin sevindirici haldır ki, bu səfər İrana qarşı nüvə sanksiyalarının aradan qaldırılması və nüvə sanksiyalarının razılaşmasının icraya başlanmasından sonra təsadüf edir və bu da iki ölkə arasında münasibətlərin daha geniş spektrdə inkişaf etməsinə səbəb olacaq. Xoşhalim ki, komissiyon müştərək iki kəşfər İki ölkə arasında müştərək iqtisadi komissiyanın son 2 ildəki fəaliyyəti bizi çox sevindirir. Onların gərgin əməyinin nəticəsidir ki, bugün iki ölkə arasında 11 sənəd imzalanır və bu sənədlərin imzalanması ölkələrimiz arasında münasibətlərin daha da dərinləşməsinə xidmət edir. Biz bugün keçirdiyimiz həm təkbətək görüşdə, həm də geniş tərkibli görüşdə ölkələrimiz arasında siyasi, iqtisadi, mədəni və digər sahələrdə olan məsələlərə bir daha nəzərdən keçirdik. Keçirdiyimiz görüşlərdə iki ölkə arasında tranzit daşımaları, o cümlədən şimal-cənub nəqliyyat koridoru çərçivəsində əməkdaşlıq sahəsində fikir mübadiləsi apardıq. Eyni zamanda biz 2016-cı ilin sonuna dək Astara-Astara dəmir yolu xəttinin birləşdirilməsi barədə razılığa gəldik ki, bu da iki ölkənin iqtisadi münasibətlərində yeni bir səhifənin açılmasına səbəb olacaqdır. İki ölkə arasında energetika sahəsində əməkdaşlıq, neft-qaz sahəsində əməkdaşlıqla bağlı geniş fikir mübadiləsi apardıq. Biz həmçinin Xəzər dənizində enerji ehtiyatlarından birgə istifadə barədə fikir mübadiləsi etdik. İki ölkə arasında bank və sığorta sahəsində əməkdaşlıq haqqında fikir mübadiləsi apardıq. Eyni zamanda Araz, Ənzəli və Maku azad iqtisadi ticarət zonalarında birgə fəaliyyət ilə bağlı fikir mübadiləsi etdik. Biz iki ölkə arasında siyasi, iqtisadi münasibətlərin inkişafı ilə yanaşı, iki ölkə xalqlarının gediş-gəlişinin asanlaşdırılması, iki ölkənin elmi mərkəzləri arasında əməkdaşlığın genişləndirilməsi, o cümlədən mədəniyyət sahəsində əlaqələrin daha da dərinləşdirilməsi istiqamətində fikir mübadiləsi apardıq, xalqlarımızın gediş-gəlişinin asanlaşdırılması istiqamətində fikir mübadiləsi çərçivəsində, o cümlədən dəniz nəqliyyatı vasitəsilə də get-gəlin artırılması barəsində ətraflı söhbət etdik.
Biz eyni zamanda dini və məzhəb sahəsində əməkdaşlıq barədə ətraflı söhbət etdik. Hazırda dünyada və regionda baş qaldırmış İslamofobiyaya qarşı birgə əməkdaşlıq haqqında fikirlərimizi paylaşdıq. O cümlədən bu sahədə birgə fəaliyyət planı qurmağı razılaşdırdıq və İslam dininin rəhman və bağışlayan bir din olduğunu, ondan qorxmaq lazım olmadığını birlikdə bəyan etmək barədə düşüncələrimizi paylaşdıq. Regionda baş verən məlum hadisələr və terrorizm təhlükəsi ilə bağlı iki ölkənin təhlükəsizlik və kəşfiyyat sahəsində bir-biri ilə əməkdaşlıq etməsi, informasiya mübadiləsi etməsi barədə razılığa gəldik. Regionda baş verən məlum hadisələr, eyni zamanda Suriya məsələsi ilə bağlı ortaq fikirləri paylaşdıq. O cümlədən aidiyyatı qurumların bu məsələlər ilə bağlı mütəmadi olaraq məsləhətləşmələr keçirilməsinə dair ortaq razılığa gəldik. Biz o cümlədən belə bir ortaq fikrə gəldik ki, regiondakı məsələlərin həllinin yeganə yolu siyasi yoldur və buraya da hərbi yolla ilə bu məsələlərin həlli yolu yoxdur. Biz bugünkü görüşdə iki tərəfli münasibətlər ilə yanaşı iki ölkənin üç tərəfli formatda əməkdaşlıq məsələlərini də müzakirə etdik. Bu formatlara daxildir ki, İran, Türkmənistan, Azərbaycan, İran, Azərbaycan, Rusiya, İran, Azərbaycan, Gürcüstan, İran, Azərbaycan və Türkiyə. Bir daha Prezident Cənab İlham Əliyevə və onu müşahidə edən nümayəndə heyətinə İrana xoş gəldiniz deyirəm. Çox sağ olun, hörmətli Cənab Prezident. İlk növbədə dəvətə və mənə və nümayəndə heyətinə göstərdiyiniz qonaqpərvərliyə görə sizə öz minnətdarlığımı bildirmək istəyirəm. Fürsətdən istifadə edərək bir daha İrana qarşı qoyulmuş sanksiyaların aradan qaldırılması münasibətilə sizi və bütün İran xalqını ürəkdən təbrik etmək istəyirəm. Azərbaycan həmişə bu sanksiyaların əleyhinə olmuşdur və həmişə öz sözünü bütün yüksək kürsülərdən ifadə etmişdir. Cənab Prezident, siz müzakirə etdiyimiz bütün məsələləri çox geniş mətbuat nümayəndələrinə çatdırdınız. Doğrudan da bugün bir çox məsələlər ətrafında geniş fikir mübadiləsi aparıldı və fikir birliyi ifadə olundu. Biz Azərbaycanda çox şadıq ki, İran-Azərbaycan əlaqələri yüksələn xətlə, uğurla və sürətlə inkişaf edir. Bizim əlaqələrimizin çox möhkəm təməli vardır. Əsrlər boyu xalqlarımız bir yerdə yaşamış, yaratmışlar. Bizi tarix, mədəniyyət, ortaq keçmişimiz, dinimiz birləşdirir. Bu möhkəm təməl üzərində bizim münasibətlərimiz qurulur və bugün İran-Azərbaycan əlaqələri strateji əməkdaşlıq səviyyəsinə qalxmışdır. Biz bütün üzv olduğumuz beynəlxalq təşkilatlarda bir-birimizi daima dəstəkləyirik. Bizim aramızdakı ticarət əlaqələrinin çox gözəl perspektivləri vardır. Bugün beynəlxalq aləmdə baş verən hadisələr eyni zamanda iki tərəfli münasibətlərimizə aid olan məsələlər geniş müzakirə edildi. Biz razılaşdıq ki, beynəlxalq terrorizmə qarşı birgə səylərimizi daha da gücləndirəcək. Beynəlxalq aləmdə bundan sonra da bir-birimizə dəstək göstərəcək. Bugün eyni zamanda regional məsələlər müzakirə edildi. Dünən elan olundu ki, Amerika Birləşmiş Ştatları və Rusiya Suriyada müharibənin dayandırılması haqqında qərara gəlmişlər. Biz bu razılaşmanı alqışlayırıq. Biz dəfələrlə bəyan etmişdik ki, Suriyada vəziyyəti normallaşdırmaq üçün ilk növbədə atəşkəs yaradılmalıdır. Ondan sonra sülh bağlanmalıdır. Və Suriya xalqı öz gələcəyini, öz taleyini özü müəyyən etməlidir. Bir də qeyd etmək istəyirəm ki, bugün söhbət əsnasında bir çox məsələlərlə bağlı fikrimiz üst-üstə düşür. Bütün ölkələr bir-birinə hörmətlə yanaşmalıdır, bir-birinin işinə qarışmamalıdır. Belə olan halda müharibələr də dayanacaq, qarşı durmalar da azalacaqdır. Bugün siz də bunun şahidisiniz ki, bir çox sənədlər imzalandı. Bu sənədlərin icrası bizim əlaqələrimizi daha da gücləndirəcəkdir.
bir çox sahələr üzrə imzalanan sənədlər gələcək üçün yol göstərir. Bu sənədlərin mahiyyəti çox müsbətdir və onların bir hissəsi iki tərəfli əlaqələrə, bir hissəsi isə çox tərəfli və regional əməkdaşlığa xidmət göstərir. Şimal-Cənub nəqliyyat dəhlizinin yaradılması işində bugün çox önəmli addımlar atılmışdır. Bu yolun istifadəyə verilməsi nəticəsində biz qitələri gözəl nəqliyyat infrastrukturu ilə birləşdirəcəyik. Bu ilin sonuna qədər Azərbaycan üzərinə düşən vəzifə icra ediləcək və biz dəmir yolumuzu İran sərhədinə qədər çəkəcəyik. Neft-qaz sektorunda çox gözəl perspektivlər var. İran Azərbaycanın neft-qaz yataqlarına investisiyalar qoyur və biz gələcək əməkdaşlıq haqqında çox gözəl fikir mübadiləsi aparırıq. Xəzər dənizində yerləşən neft-qaz yataqlarının birgə işlənməsi məsələsi də müzakirə olundu və yaxşı nəticələr gözlənilir. Xəzər dənizi bizim ümumi sərvətimizdir. Xəzər dənizi bundan sonra da əməkdaşlıq, təhlükəsizlik və sülh dənizi olmalıdır. Energetika sahəsində çox gözəl işlər görülür və gözəl perspektivlər vardır və bu sahədəki əməkdaşlıq ancaq İran-Azərbaycan əməkdaşlıqla məhdudlaşmır. Qonşu ölkələrdə bu layihəyə qoşula bilərlər və belə olan halda bu transmilli, regional, gözəl layihəyə çevriləcək. Qarşılıqlı sərmayə qoyuluşu üçün çox gözəl imkanlar var. Hər iki ölkədə hal-hazırda çox ciddi iqtisadi islahatlar aparılır, biznes mühiti yaxşılaşır. Belə olan halda qarşılıqlı sərmayə qoyuluşu üçün yeni imkanlar yaranacaq. Maliyyə, bank, sığorta, turizm, əczaçılıq sektorlarında da gözəl imkanlar var gələcək fəaliyyət üçün. Prezident Ruhani qeyd etdi ki, artıq biz üç tərəfli formatlarda da fəal iştirak edirik və getdikcə bu formatların coğrafiyası genişlənəcəkdir. Bu bizim regional əməkdaşlığa birgə verdiyimiz dəyərli tövhədir. Və bu, hər iki ölkənin niyyətini göstərir. Biz istəyirik ki, bölgədə və dünyada sülh olsun, əmin-amanlıq olsun, əməkdaşlıq olsun. Və bugün yaşadığımız bölgədə İran və Azərbaycan sabitləşdirici rol oynayır. Nə qədər ki, bizim birliyimiz güclü olsa, bir o qədər də bölgədə təhlükəsizlik də yüksək səviyyədə qorunacaq. Prezident Ruhani qeyd etdi ki, bu son iki il ərzində bizim 5-ci görüşümüzdür. Mən fürsətdən istifadə edərək, cənab prezident, sizi Azərbaycana rəsmi səfərə dəvət edirəm.